Cəmaatı qovlayırlar, cəmaatı qovlayırlar. Suyun... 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 Su artıq... Siz də bizə köməyiniz göstərin. Köməkdə yəyiniz. Burası sağ olun da burada. Geçkədə su artdıqca hamını qoyulurlar. Dacə burada durmağa heç kimi qoymurlar. Demək olar ki, su gücləşir. Ooo, qarşısını ala bilmirlər. Ooo, heç kim qarşısını ala bilmir. Dəyərli izləyicilər, baxın əziz qardaşlar. Daha da qarşısını ala bilmirlər. Suyun səviyyəsi geçkədə artır, dəqiqə bə dəqiqə artır. Postpatrol kəndə və cəmaatı hamı deyir ki, dağılışın. Maşınlar hamı, bax, o hamı gözləyir, o hamını qovlayırlar. Hamını uzaqlaşdırırlar. O ağır texnikalar hamısı. Allah özü kömək olsun. Bir dənə kömək Allahdan qalıb. Allah özü kömək olsun. Ağır texnikalardır. Kənd sakinlərində indi get-gedə deyəsən təxliyə eləyəcəklər. Postpatrol kəndə gedir. Hamıya xəbərdarlıq edir ki, yatmasınlar. Hətta hal-hazırda İran tərəfdən 40 kub gücündə su gəlir.